Ben mesela için bir Müslüman şehadet getirir. Ama gelir de böyle şirk edir. Mesela. Mesela pirden istiyor, dağdan. Hmm. İstemir de birbaşa. Deyir ki, ora gedirəm. O özel şirk değil. Asıl, o şirk değil. Deyir, mesela ora gedirəm Allah'ın yaxınlaşmağına. Birbaşa, yani evlat istemirəm. O şirk değil. Şafa istemirəm. O bidətdir. Ve sonunda Zümer suresi 3. ayına o qiyas edəndə necə? Təvəssülün iki növ var. Şirk olan növ var, bidət olan növ var. Ama bilmək lazımdır ki, ümumiyyətlə, istər Azərbaycanda, məsələn, Türkiyədə, başqa müsəlman ölkələrində, hansı ki bizə bəlli olan, o pirlər ki var, o pirə gedən insanların əksəriyyəti, belə deyək də, konkret şirk olanı etmir. Təbii ki, aydındır ki, zəlalətdir, aydındır ki, haqqa müxalifdir, bundan gelmir söhbət. Söhbət gedir o əməlin hökmündən, yəni edilən şirkdir və ya bidət. Təbii ki, çoxsu şirk olanı etmir, çoxsu hansı olanı, bidət olanı edir. Aydındır. Ona göre ayırmaq lazımdır. Yəni demək ki, hər pirə gedən müşrikdir. Yəni hökm olaraq müşrikdir. Bunu sən belə ehtimalla deyə bilmərsən. Ona göre alimlər fərq qoyublar. Tutaq ki, pirə gedib, tutaq ki, orada qurban kəsən. Eşitdin ki, birə pirə getdi, orada qurban kəsdi. O başqa məsələdir ki, onun orada kəsdiyi heyvan ətini yemək olmaz. Çünki etdiyi əməl batildir. Amma söhbət geçsə ki, onun hökmündən artıq sən bir dənə onun pirə gedib orada dua eləməsi və ya qurban kəsməsinə görə hökm verə bilməzsən ki, o müşrik oldu. Çünki iki hal var. Ola bilər ki, gedib ora. Nə üçün? Deyiblər ki, ora qurbangahdır. Və gedib ora, orada Allah üçün qurban kəsib. Məsələn, Bismillah, Allahu Akbar. Amma orada kəsib. Nə üçün? Buna deyiblər ki, bura qurbankahdır, qurbanlar burada kəsilir, burada daha məqbul olur və s. Bu əməl bidətdir. Biz də şirkə vəsili ola bilər. Ancaq hal-hazırda bidətdir. Yəni, insan dindən çıxarmır. Ancaq getsə və o qəbir sahibi üçün kəssə, onun üçün kəssə bunu, bu şirkdir. Və həmçinin dua. Adam var, gedib orada Allaha dua deyir. Bu bidətdir. Yəni, şəriət alimlərindən buna şirk deyən olmuyor. Amma kimsə gedib ondan istəsə, bu şirkdir. O əməli eləyən insanın kəsdiyini yemək olar. Orada kəsdiyini. Yox, ümumiyyətlə. Ümumiyyətlə kəsdiyini problem deyil. Sən bidət olanı deyirsən, şirk olanı. Bidət olanı. Bidət olanı yox, problem deyil. Çünki o bidət eləyir. O şirk deyil axı. Başlaşdın? Bir dəfə biz... Yəni, şəriət alimlərindən heç ki, bu əmələ şirk deməyik bələ. Heç ki. O bidət. Aydındır. Və bu artıq müşrik də deyil. Nə zahirən, nə hökmən. Fəqət o bidətçidir. İxlasla.com saytı tərəfindən təqdim olundu.